Vaşinqtonda NATO samiti çərçivəsində Azərbaycan və Ermənistan xarici işlər nazirləri səviyyəsində Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenin iştirakı ilə keçirilən üçtərəfli görüşdən sonra Blinken öz X hesabında paylaşım eləyərək bildirib ki, ABŞ iki xalq arasında sülh sazişinin mümkün qədər tez imzalanmasına yönəlik öz güclü dəstəyini ifadə edir. Görüşü məhsuldar adlandıran dövlət katibi, görəsən ABŞ Kongresində ölkəmizə qarşı irəli sürülən qərəzli qətnamə layihəsindən xəbərdardırmı? Çox güman ki, məlumatlıdır. Azərbaycanı etnik təmizləmədə ittiham eləyən kongresmenlər 30 ilə yaxın müddətdə 1 milyona yaxın azərbaycanlının öz doğma yurdlarından qaçqın və məcburi köçkün vəziyyətinə salınması faktına susdu. Amma ABŞ Nümayəndələr Palatası qərəzli və həqiqətə uyğun olmayan iddialar əsasında Azərbaycan əleyhində qətnamə hazırlayır. Güya Azərbaycan Qarabağda ermənilərə qarşı etnik təmizləmə həyata keçirib. İndi sual olunur, sülh prosesinə verilən güclü dəstək budurmu? Eləcə də üçtərəfli görüşün getdiyi bir vaxtda Amerika Beynəlxalq İnkişaf Agentliyinin rəhbəri Samantha Power İrəvana səfər eləyib. O, X hesabında ötən ilin sentyabrında Ermənistana səfəri zamanı çəkilən video görüntünü paylaşıb. Görüntülərdə Azərbaycanın milli mətbəxinə aid qutab hazırlamağa çalışan Samantha bunu ermənilərin ənənəvi yeməyi adlandırmaqla yanaşı, on minlərlə erməninin Qarabağı tərk etmək məcburiyyətində qaldığını iddia eləyib. Halbuki Azərbaycanın dövlət başçısı Qarabağda yaşayan ermənilərin də ölkəmizin digər vətəndaşları ilə eyni hüquqlara malik olaraq yaşaya bildiklərini, bu ölkədə qalmaq istəyirlərsə, Azərbaycan vətəndaşlığını qəbul etməli olduqlarını, əks halda özləri üçün başqa yaşayış yeri tapmaq məcburiyyətində qalacaqlarını dəfələrlə vurğulayıb və ermənilər də öz seçimlərini etdilər. Azərbaycan bayrağı altında yaşamaq istəməyərək Qarabağı məcburiyyət qarşısında yox, könüllü tərk elədilər. Bütün dünyada buna şahid oldu. Qeyd etmək lazımdır ki, ermənilər arasında üç rəngli ulu bayrağımızın kölgəsində yaşamağı seçənlər də var. Azərbaycan hər iki seçimə hörmətlə yanaşır. Xanım Power isə xüsusiyyətlərinə bələd olmadığı təamın hazırlanmasında nümayiş etdirdiyi naşılığı başqalarının siyasi mətbəxinə daxil olmaqla da göstərir. Həm Amerika Kongresi, həm də Birləşmiş Ştatların Yardım Agentliyinin rəhbəri yaxşı olardı ki, sülhə tövbə vermək haqqında düşünsünlər və barış istiqamətində müəyyən razılığın əldə olunması üçün Ermənistanı konstitusiya dəyişikliyinə çağırsınlar.